Güldəmir rayonunda 2 mərtəbəli fərdi yaşayış evi yanıb. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, hadisə rayonun Həmzə Məhərrəmli kəndində qeydə alınıb. Belə ki, kənd sakini 61 yaşlı İsmayılov İlham Əbülfəz oğluna məxsus ümumi sahəsi 260 kvadrat metr sahəsi olan 2 mərtəbəli ev əşyaları ilə birlikdə yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon dövlət yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülüb və digər ərazilərə keçməsinin qarşısı alınıb. İlkin ehtimala görə yanğına səbəb elektrik cərəyanında yaranan qısa qapanmadır. Faktla bağlı araşdırma aparılır. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Xəbərmən informasiya kanalı. Sizin xəbər kanalınız.